Şimdi ABT Tuning Atölyesi nümayəndəsi de yanımızda duran insanla buna bizim Azərbaycanda çektiğimiz audio hakkında rolikler göstereceğim. Doğrudan bunu çok hoşuna geldi. Şimdi bakırıq R8'e bakırıq. Yani ki R8'i biz Azərbaycanda necə tezirav etmişik? Görünürüz. Farsar. Bir dakika dayan. Demeli bu avtomobilin fikir verin oturacak yerlerini kesmek için damın yarısı qatdalanır. Bakıda elverişli avtomobillerden olmaz bu. Neye göre? İstəyirəm avtomobilin salona daxil olun külə yapardı damını. Haradadır? Damı yoxdur, külə yapardı. Böyle şey olar. Farsar. Burada ise Mercedes modellerdir. Brabus Atölyesi tarafından tuning olunub. Deməli, Gelenwagen modeli 6,3 litre həcmli bir turbo 12 silindirli avtomobildir. Tank de tank, avtomobil deyil. Burada da mühərrik yazılıb, qırmızı xətlərlə bildirir. 6,3 litre həcmli bir turbo 12 silindir. Brabus, Gelenwagen. Işıqlarına baxın, işıqlarının üzümünə. Bu model isə GL modeldir. 6,3 litr həcmli 8 silindir bir turbo. Nə sürərdim bunu? Ümumiyyətlə Brabus Atölyesi mənim çox xoşuma gəlir. Tuning elədiyi Mercedes avtomobilləri xarici görünüşündən daha agresiv olurlar. Nə deyirsiniz deyin amma mənim Gelenwagen çox xoşuma gəlir. Əyləşməmişəm onun salonunda. Gedim əyləşim heç olmasa biraz olsa da və bilir. Sürmüş kimi varam. Deməli, avtomobilin sükanı da Alicantardır, bu hissələr də Alicantardır. Məncə tez xarab olar. Məncə, əgər Alicantar materialdırsa, sükanda tez xarab olar, mənə elə gəlir. İstidə panoramadır. Qabağda isə mən Xaman Tuning Atölyesini görürəm, istiqamətimiz oradır. Gedək baxağın, onlar görək avtomobillərinizə tuning eləyiblər. Ümumiyyətlə, Xaman BMW markalarını tuning eləyir. Gedək baxaq. Mən elə bilirdim ki, Xaman Tuning Atölyesi bəlkə BMW modellərini tuning eləyir, amma gördüm ki, burada Gelenwagen də var, Range Rover də var. Bir-birindən qəşəkdir bu avtomobillər. Dodge Challenger.